Şamaxı rayonunda da əhalinin COVID-19 infeksiyasına qarşı peyvənd olunması prosesi davam edir. Əhalinin peyvəndlənməsi Şamaxı rayon Mərkəzi Xəstəxanası və Müalicə Diagnostika Mərkəzinin binasında xüsusi olaraq ayrılmış vaksin otaqlarında həyata keçirilir. Vətəndaşların COVID-19 infeksiyasına qarşı peyvənd edilməsi xüsusi nəzarət altında Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyinin müəyyən etdiyi qaydalara uyğun təşkil olunub. Bugünədək 80 minə yaxın sakin peyvənd olunub. Bu da Şamaxı əhalisinin 75%-dən çoxunu təşkil edir. 2 doza peyvənd vurdurmuş şəxslərin orqanizmində yaranan immunitetin 6 aydan sonra zəiflədiyini nəzərə alsaq, xüsusilə də risk qrupuna daxil olan insanların 3-cü doza ilə peyvəndlənməsi həyati əhəmiyyət daşıyır. Şamaxıda da son günlər booster doza ilə peyvəndlənmə intensiv hal almağa başlayıb. Ümumilikdə bugünə qədər Şamaxıda 26.764 nəfərdən 5.251-nin COVID-19 testi pozitiv çıxıb. Hazırda rayonda aktiv koronaviruslu xəstələrin sayı 141 nəfərdir. Həkimlərin səyi nəticəsində yolxanların əksəriyyəti sağalsa da, təəssüf ki, 120 nəfərin həyatını xilas etmək mümkün olmayıb. Əhalinin bu istiqamətdə maarifləndirilməsi və peyvəndlənmə işlərinin daha çevik təşkili istiqamətində tədbirlər davam etdirilir. Mütəxəssislər xəstəliklə mübarizədə vaksinasiya ilə yanaşı, sağlam həyat tərzinin önəminə də diqqət çəkir. Bunun üçün düzgün qidalanmaq, gigiyena qaydalarına riayət etmək, sosial məsafə saxlamaq və qapalı məkanlarda tibbi maskadan istifadə etmək vacibdir. Ayşə Məmmədli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.